Yox, onlar nə meydan oxuyacaqlar? Onların arxasında dayanan bir qüvvə vardı. Var indi də. O Rusiya idi. Rusiyanın mövqeyində müəyyən dəyişikliklər oldu. Və Qarabağ da demirlər. İmtina da eləmirlər. Təbii ki, niyə də dur desin? Çünki onlar lazımdılar. Bu bəyanatı verən şəxs nəysə, onun haqqında bir şey demeyeyim də. Bu Ruben Vardanyanın artıq əlinin altında olan bir şəxsdir. Onun qrup basındadır. Orada bilirsiniz ki, bir neçə qrup var artıq. Müəyyən qədər, belə deyək də, Paşinyana yaxın qrup və Rusiyanın birbaşa göstərişindən hərəkət edən qrup. Bu da həmən o faşist qrupa aid olandı. Budur, David Babayandı, Ruben Vardanyandı və digərlərdir. Bir qrup var. Bunlar parlamentədə, o dırnaq arası parlamentədə, o Daşnak Partiyası nümayəndəsini gətirən və aktivliyə eləyən şəxslərdir. Mən məhz o həmən şəxsi ora gətirməklə orada belə deyək, situasiyada nəzarəti əl almağa çalışırdılar və hesab edirlər ki, bütün orada səlahiyyətləri və bütün vəziyyətə bunlar nəzarət etməlidirlər və Azərbaycana qarşı sərt ritorikadan çıxış eləyərək bu şərtləri irəyə sürməlidirlər. Bu həmən dəstənin üzvlərindən biridir. Amma orada başqaları da var. Deyəcək, Aray Kartunyan özünün mövqeyində müəyyən tərəddüdləri olduğu görünür və hətta ermənilər bəzi mətbuat orqanlarında onu ittiham edirlər ki, o Bakıdan özü üçün müəyyən təminatlar qarşılığında bu yumuşalmalara gedir, ya sonuna qədər mübarizə aparmır. Bu daha çox Ruben Vardanyan tərəfdarlarının demək, ortaya atdığı iddialardır. Digər tərəfdə Samvel Babayan var ki, o dünən verdiyi bəyanatında digər tərəfi ittiham edir və onları bir formada vəziyyəti gərginləşdirməkdə günahlandırır və özünü ikinci siyasi qüvvə kimi bu məsələlərə konstruktiv yanaşdığını göstərməyə çalışır. O baxımdan Qarabağdan verilən o cür məsələlərə və ümumiyyətlə erməni informasiya məkanında yayılan bu tipli məlumatların məncə çox təsirinə düşmək lazımdır. Bizim öz konkret xəttimiz var. Bu xətti aparmalıyıq. Və o xətt nədən ibarətdir? Bu Ağdam Xankəndi yolunun açılması ki, bu BMT-də əslində bu dəstək gördü. Ermənistanın əslində gözləmədiyi bir zərbə idi bu. Ki, bir çox ölkələr və xüsusilə də Braziliyanın daimi nümayəndəsinin dilindən konkret marşrutun adının səslənməsi belə ermənilər üçün soyuqduş təsiri bağışladı. O baxımdan biz öz yolumuza baxmalıyıq. Bölgənin reinteqrasiya prosesini həyata keçirməliyik. Ermənistandan bir mənalı şəkildə öhdəlikləri yerinə yetirilməsi tələb olunmalıdır. Həm 10 min nəfərlik hərbi birləşmələrin çıxarılması məsələsidir. Onlara maliyyə yardımının dayandırılması məsələsidir ki, bunlar və eyni zamanda Zəngəzur dəhlizi ilə bağlı, hansı ki, erməni tərəfi diqqət edirsə o qədər baş artıq çönüb ki, dünən Azərbaycan Xarici İşlər Nazirinin mətbuat konferansında Zəngəzur dəhlizinin açılmasının vacibliyi ilə bağlı söylədiyi fikri belə bunlar Azərbaycanın Ermənistana ərazi iddiaları kimi təqdim edirlər. Bilirsiniz, bu toplumun bu cür naqis, yumuşaq desək, fikirlərinin çox da təsirinə düşmək lazım deyil. Ermənistan öz yolunla davam edir, hər kəs öz yolundadır. Və Azərbaycan Prezidenti diqqət eləsə, çıxışlarının birində bir neçə öncə bildirdi ki, biz istəyirik ki, sülh olsun bölgədə. Bu həm də Avropa mediasına verilən bir mesaj idi, Avropa demək elitasına. Biz sülh istəyirik, amma bu Ermənistan istəyəcəksə olacaq. Olmayacaqsa, sülh olmayacaqsa, hər kəs yaşayacaq və bunun da zərərini kimi daha çox görəcək, bu bəllidir.